İstəyirəm səliqəni səhmanı canlandıra Biz gərək əvvəl beyimiz tüphanı canlandıra Bir az da alqışda ginam meydanı canlandıra Bir az da alqışda ginam meydanı canlandıra Mən bugün alqış xilidar dəstəyi barəsində Ümid varam arxı ilə Fatməyi barəsində Mən bugün alqış xilidar dəstəyi barəsində Ümid varam arxı ilə Fatməyi barəsində Ümid varam arxı ilə Fatməyi barəsində Xiridar dəstəyi barəsində Ümid varam arxa ilə Fatməyi barəsində Meyxananın güclü sınağında bölmüşəm ki mən Meyxananın güclü sınağında bölmüşəm ki mən Qəhrəmanların ittifaqında bölmüşəm ki mən Özün kimi arxayın ol kəbləyi barəsində Ümid varam bugünlər Mən dənizə girməliyəm vardı mənim yelkənim Bu meydanda ayqa qaşım tapılmıyır düşmənim Mən baxıram paltarına xoşum gəlmiyir mənim Sən də təəssürat bölüş köynəyi barəsində Sən də təəssürat bölüş köynəyi barəsində Mən bugün söz günəşi kimi siliyərəm Mən bugün söz günəşi kimi süzlərə nur siliyərəm Sonra çatar sübhana öz arzularımı diliyərəm Sonra çatar sübhana öz arzularımı diliyərəm Molla ilə sözüm düşər, molla ilə həll eləyərəm Gedib qeybət eyləmərəm eşşəyi barəsində Gedib qeybət eyləmərəm eşşəyi barəsində Arxayınan ümid barəsində Mən ağayam bilən bilir meyxana dur vərdişim Həm əvvəlim şair olub həm də mənim keçmişim Mənə tanıyanlar tanıyır bilən bilir qərdəşim Mən ağa kimi atvi çatdı hər şeyi barəsində Ağa kimi atvi çatdı hər şeyi barəsində Axır vaxtı dəyişmədə görünməyirsən qaqaş Sən mənim dalımıza düşüb sürünməyirsən qaqaş Balali eşşey nədir heç düşünməyirsən qaqaş Bu cavan oğlanın gələcək taleyi barəsində Bu cavan oğlanın gələcək taleyi barəsində Mən bugün alqış xilidar dəstəyi barəsində Ümid varam arxı ilə Fatməyi barəsində Dəstəyi dostlar verəcək dəstəyi bir qoy bənə Dəstəyi dostlar verəcək dəstəyi qoy bir yana Mən demirəm ki arzunu istəyi bir qoy bənə Ay Balali bu mollanı eşşəyi qoy bir yana Ay Malali bu mollanı eşşəyi qoy bir yana Söz deyinən bugün beynimizin beyi barəsində Söz deyinən gözəl toyumuzun beyi barəsində Ay mən demirəm ki gedib yusun dişi olsun təmiz Rast ki cinayət eyliyəndir işi olsun təmiz Belə də ki qanun belədür keçmişi olsun təmiz Bunu mən düşünməyirəm gələcəyi barəsində Mən bunu düşünməyirəm gələcəyi barəsində Ümid varam arxa ilə Fatməyi barəsində Başı çıxmır heç bunu şeiriyyatdan Gəl danışım, ay Balali, sənə mənə diyatdan Gəl danışım, ay Balali, mən sənə bu həyat Gəl danışım, ay Balali, mən sənə bu saatdan Pul qazanır, elə yapışır dörd əlli həyatdan İnsan heç düşünürmü öz ölməyi barəsində? İnsan heç düşünürmü öz ölməyi barəsində? Məndə meyxanalar vardı, bilənlər bilir qəlis Mənə elə əziz, özü də həmşə olubdur əziz Əsas olur ürəyimizi, həmiş saxlayaq təmiz Həmşə hər şeyi Allah verəcək istəyi barəsində Hər şeyi Allah verəcək istəyi barəsində Rəşad dağlı meyxanalar gördü qaşından böyük Danışmaz əs vaxtı qaqaş öz qaqaşından böyük Qələt edir kimsə söhbət edər başından böyük Başımızın axsaq qalı ağ bir şeyi barəsində Başımızın axsaq qalı ağ Ey məncə gücün çatır Mən ad görmüşəm Mən ad görmüşəm Əmin yoxdur Padiyovka görmüşəm Mən ad görmüşəm Əmin yoxdur Padiyovka görmüşəm Gör nə qədər bu ortalıqda Abiyovka görmüşəm Gör nə qədər bu ortalıqda Abiyovka görmüşəm Sən dedi gün qədər Mən dedi gün qədər Sən dedi gün qədər Kəlam mən disovka görmüşəm Nə deyəsən bu maçdağanın təlxəyi barəsində Nə deyəsən bu maçdağanın Ey gücün çatmayan rəqiblə yarışmaq artıq olar Fatməyi də yanmamısan alışmaq artıq olar Alabaşı kətlərində et danışmaq artıq olar Fikrim əhəmə Bakı kətlərində də danışmaq artıq olar Kişinin papağı qadının örpəyi barəsində
Yaşlı papağı kadının örpeyi barəsində Bu təkrardır eyliyərəm elə bu söhbətindən Xoşum gəlir Kərbəlayının dinə diqqətindən Gəl danışaq biz Əlinin Hüseynin qeyrətindən Gəl danışaq Fatimənin örpeyi barəsində Gəl danışaq Fatimənin örpeyi barəsində Sinəsinin altında ürək gizlədib Gör nə qədər sirlərini içəri fələk gizlədib Peyğəmbəri vaxt olub, peyğəmbəri vaxt olub Dostum hörümçək gizlədib Nə bilirsən o mağaranın, nə bilirsən mağaranın hörümçəyi barəsində Nə bilirsən mağaranın hörümçəyi barəsində Hə, bu bizə yaraşmaz bu yerdə biz deyən ağlaqlıya İstəyirsən lapıları Əzrail adaqlıya Ürəyin istəyirsə gəl meyxananı saxlıya Biraz danış Muhammedin xəndəyi barəsində Biraz danış Muhammedin xəndəyi var Qəbəlali pis gündə ürəyimin qalısan qərdəşim Dəyişmədin şənliyi sən əhvalısan qərdəşim Sən kərimin köhnü qara qartalısan qərdəşim Mədanış Ağamirzənin ördəyi barəsində Mədanış Ağamirzənin ördəyi barəsində Qaqaş bir dənə də danışıb nağılı avladıb sizi Səxabətli olmamışsız paxılı avladıb sizi Mikulinin qolundakı qızıl avladıb sizi Şurika heç nə deməmişsiniz eynəyi barəsində Şurika heç nə deməmişsiniz eynəyi barəsində Aynam ümid varam Fatməyi barəsində Kim deyir ki, bu meydanda mən yanaram, alışaram Gələrəm mən işlər və aybal əli qarışaram O ənkəbul surəsində ayət ürsə danışaram Düşmənin əngəl olubdu görməyi barəsində Düşmənin əngəl olubdu görməyi barəsində Mən dediyim meyxanıya dostlar olub müştəri Xalq da bilir kimdir bugün meyxana zəngavəri Xalq da bilir gündür bugün meyxana zəngavəri O hansı şairdi görün bir sümüydü bir dəri Yetim qalıb qancıq itin əncə ibarəsində Yetim qalıb qancıq itin əncə ibarəsində Mən bugün alqış xiridar dəstəyi barəsində Belinə baxırsan ki buna fikirlərin düz atdı Əlini qeytərdim ona o da bu yana üz atdı Sən bunun siyasətinə bax oradan bura söz atdı Mən nə deyim xızının acı leyləyi barəsində Mən nə deyim xızının acı leyləyi barəsində Fatməyə şirin danış Ay bıra, burda çoxdu doğma bizə dostu tanış Ay bıra, sən xızıdan söhbət eyləyəndə çalış Ay bıra, danış ki nə dağların nə yüksəyi varəsində Danış ki nə dağların nə yüksəyi varəsində Birinci sən elə başda öz və fikir verginən Əyriləri yox eləginən, düz və fikir verginən Sən də deyəndə kəndimdən söz və fikir verginən Danış ki nə meyxananın mənbəyi barəsində Danış ki nə meyxananın mənbəyi barəsində Mən deyəndə meyxananı nəş dayana bilməyib Bunlar mənlə söz deyəndə nəş yubana bilməyib Oruçluqda toy olmayıb, pul qazana bilməyib Lalafoda eylan qoyulub böyrəyi barəsində Lalafoda eylan qoyulub böyrəyi barəsində Ey şairanı göstün ona tənbəl ədəm cavabını Şən deyərsə ağlamaram şənbəl ədəm cavabını Ağa Rəşad məylişib mən belədəm cavabını Varatar özü fikirləşsün əlcəyi barəsində Varatar özü fikirləşsün əlcəyi barəsində Arxayınam ümid varam patməyi barəsində Həmşə əhli şücaətləri vardı Yəni bu kəndin həmşə əhli cəsarətləri vardı Fatməyinin qəlbə yatan rəvayətləri vardı Fatməyinin qəlbə yatan rəvayətləri vardı Sonra deyərəm neyi danışarsan neyi barəsində Sonra deyərəm neyi danışarsan neyi barəsində Baləliyə küləy deyir yaman qalıb sərində Bu ağada meyxana var bilən bilir dərində Rəşad bilər bu ağa bilər sən otur öz yerində Deyəsən eşidim iyi bağan təsbəyi barəsində Deyəsən eşidim iyi bağan təsbəyi barəsində
Ay Süphan oğlan toyunu bundan da dəhşət elə Allahdan arzu eyləyirəm səhər səlamət elə İnşallah bir oğlun ola oğluğa sünnət elə Ağanı fikirləş uşağın dəlləyi barəsində Ağanı fikirləş uşağın dəlləyi barəsində Mən bugün alqış qıdar dəstəyi barəsində Ümid var ağam artıqınam Fatmayı barəsində Sağ olun, sağ olun, sağ olun ağabalı Həmsi, əli sağ olun